Salam değerli izleyiciler, hər birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Hər birinizin Qurban Bayramını önceden təbrik edirəm. Bugünləri İlham Əliyevdən danışacağım. İlham Əliyev Qurban Bayramı münasibəti ilə 124 qoyununa 549 manat pul ayırıb. Hər birinə İlham Əliyev, Xudayar Zəhirmarov, nədir 190 manat xalqa verəndə canına azar alırdı. İndi götürüb 124 qoyunuva 549 manat verəndə ürəyin ağramır. Onsuz da onlar xalqdan pulları oğrayırlar. Onsuz da vətənimizi talan edirsiniz İlham Əliyev. Allaha and olsun ki, səni bax bax bu gözləyir. Bax bu xiyar görürsən nə boyda uzunluğu var. Bu səni gözləyir. Bu xalqa nə qədər ki əzab vermisən, bu xiyar hələ yalandır. Sən bundan da beşbətər rəzil günə qalacaqsan. Qəddafi, Səddam özləri ilə nə apardı? Ya da Çaoşesko olsun, heç nə. Amma sən özünlə, baba yenə də təkrar edirəm, baba, bu xiyarı aparacaqsan. Baba, bu xiyar sənin olacaq simvolun. Çünki Azərbaycan xalqını məhv edirsən. Sən xainsən və elədiyin hər bir əmələ görə cavab verməlisən Azərbaycan xalqına.